Sokar Azərqaz Təsavvat Birliyinin baş direktoru Ruslan Əliyev Şirvan şəhərində vətəndaşlarla keçirilən qəbulda müraciətlərinin dərhal həll olunması istiqamətində göstəriş verdiyi sakinlərin evlərinə baş çəkib və görülən işlərlə maraqlanıb. Pərdi qazlaşma ilə bağlı müraciət edən Şirvan şəhəri Vidadi küçəsində yaşayan 20 əngəlli Şahin Baxşəliyevin evinə baxış keçirən birliyi rəhbəri işin gedişatı ilə tanış olub. İnşallah Allah razı olsun. Şirkiye başlamışsınız, yoksa yani şirkiniz olur, bitti. Bundan bir kabul vaxtı, yani olan müraciətləri, aparativ əzi üçün çalışırıq. Ona göre de bu, neydi bu prosesi, özüm görmək istedim ki, həqiqətən real iş necə gelir. Sağ olsunlar ki, bizim Şirvan şəhərin əməkdaşlarımız, ki, işə tez belə aparativ başlayıblar. Kısa müddətdə 2 saatdir dedim da. Yarım saat. İnşallah sayğınız qoyulacaq, qazınız deyəcək. İnşallah. Allah sizə də kafa versin, Allah can sağlığını versin. Çox sağ olun. Yəni bizim borcumuzdur, sizinki insanlara dəstək olsun. Çox sağ olun. Sağ olun. Başqa nə sözünüz? Sağ olun. Sağ olun. Uğur olsun.